Salam, bugün sizinlə çox dadlı karamel gecəsi tort resepti paylaşacağım. Tortun içliyi damağınızda xüsusi bir dad bıraxacaq. İndi isə keçək xəmirimizdə istifadə olunacaq 100 qram qoz ləpəsini qovurmağa. Qovrulmuş ləpəni blenderdən keçirək. Lazım olan ərzaqlar 5 ədəd yumurta, 200 qram şəkər, 50 qram kraxmal, 170 qram un, 100 qram üyüdülmüş qoz ləpəsi, 1 paçka qabartma tozu və duz. Keçək xəmirimizin hazırlanışına. Əgər blenderiniz yaxşı deyilsə, yumurtanın ağını və sarısını ayrılıqda şəkər tozu ilə qarışdırın. Şəkər tozu yumurtada tam həll olduqdan sonra unu hissə-hissə əlavə edək. Ancaq unun tam qarışmasına fikir verin. Mən burada blenderdən istifadə etmədim, çünki yumurta və şəkər tozunun o şişkinliyinin yatmasını istəmədim. Un tam qarışdıqdan sonra qovrulmuş, üydülmüş qoz ləpəsini əlavə edək. Qoz ləpəsini də eyni qaydada əlavə edək. Xəmirimiz hazır. İndi isə soba listinə yağlı kağızı sərib, kənarlarına duru yağla yağlayıb xəmirimizi əlavə edək. 180 dərəcə qızdırılmış sobada 30-40 dəqiqə bişirək. İndi isə keçək içliyin hazırlanmasına. Lazım olan 1 xörək qaşığı bal, 2 ədəd armud, 1 xörək qaşığı şəkər tozu, 30 qram kələ yağı, 1 çay qaşığı darçın, armudları təmizləyək. Siz armud əvəzinə alma və ya şəftal da istifadə edə bilərsiniz. Armudları doğradıqdan sonra kərə yağımızı tavaya əlavə edirik. Bal əlavə edirik. Şəkər tozunu əlavə edək. Bir çay qaşığının ucunda limon kislətəsi istəyə görə. Bir də darçın. Siz darçını çox əlavə edə bilərsiniz. Mən çox sevmədiyim üçün az əlavə etdim. Daha sonra armudlarımızı əlavə edək və bişirilməyə qoyaq. Bu halda armudlarımız tam bişmiş sayılır.
Biskvitimiz bişdikdən sonra 10 dəqiqə soyudub qabdan çıxarırıq. Kənarda yarım saat tam soyudub, streçləyib. Soyuducuya qoyuruq. 3 saat soyuducuda qalsın. Çünki biskvitimizi böldükdə xırdalanmalar, ovulmalar olmasın deyə tam soyutmalıyıq. İndi isə keçək kremimizin hazırlanmasına. Qatlaşdırılmış, qaynadılmış süt, 700 qram simetdan və armuddan hazırladığımız içlik. Öncə qatlaşdırılmış, qaynadılmış südümüzü əlavə edirik. Qatlaşdırılmış südümüz tam həll olduqdan sonra simetanı əlavə edirik. Mən 25%-li simetan istifadə etmişəm. Simetanı hissə-hissə əlavə edək ki, tam həll olsun. Kremimiz hazırdır. İndi keçək tortun üzərinə kəsməyə. Tortun üzərinə ovuntu kimi də istifadə edə bilərik və yaxud da peçeniya, hər hansı bir peçeniyadan da ovuntu kimi istifadə edə bilərik. Tortumuzu iki hissəyə bölək. Baxın, içərisi necə yumuşaq və elastikdir. İlk öncə kremimizin bir hissəsini əlavə edək. Sonra armuddan hazırladığımız içliyi yaymağa başlayaq. Hər tərəfinə yayaq ki, tortu dilimlədiyimizdə eyni qaydada yayılmış olsun. Digər hissəni əlavə edib, üzərini də kremləyək. Üzərini tam kremlədikdən sonra ovuntumuzu səpib, soyuducuda saxlaya bilərik. Eyni bu qaydada qabı açmamış. Ancaq mən elə etmədim. Üzərini tam kremlədim. Tortumuzu qabdan çıxardım və indi üzərini bəzəməyə başladım. Tortumuz tam hazır. Mən tortu səhərə qədər gözlətdim. Səhər kəsdim. İndi isə tortumuzun içərisini sizə göstərim. Əmin olun ki, çox-çox dadlıdır. Mütləq hazırlamağınızı tövsiyə edirəm. Hər kəsə nuş olsun.